Get-gedə də inkişaf edirik. Azərbaycan oğulları xariclərdən geri qalmır ha. Ürəyin nə oyun istəsə var. Və günü-gündən də artır. Nə qumar deyil, nə bir-birinizdən pul udmursunuz, nə oradan pul qazanmırsınız. Hətta canlı yayım aça bilirsiniz. Hər bir şey, istənilən oyun halal şəkildə girirsiniz, oynayırsınız, əylənirsiniz öz adamlarımızla və nəzarətlər də var. Adminlər nəzarət edir. Güldən artıq söz deyəndə adam silinir. Qaydalarımız var. Çox gözəldir. Həqiqətən Azərbaycanda belə deyək, artıq 15 ildən çoxdur da Azərbaycanda sosial şəbəkə heç yox idi. Bu işlərlə məşğulam və həmişə də irəlidə olmuşuq. Və get-gedə inkişaf edirik. Zaman gələcək, bəlkə də xaricilər bizim oyunları girib hamısı oynayacaq. Bax elə bir şey. Ona görə bir-birimizə dayaq durmalıyıq. Gedib xaricilərin oyununu yükləyəndə də öz oyunlarımızı da oynamalıyıq da. Necə ki onların oyununu oynayırıq, qoy onlar da gəlsin bizim oyunları oynasınlar.